Həmə əsəlamu aleyküm, mən Rozmet Sərdarbek. Data Oku Mərkəzində vizual effektə əsaslanan video montaj yuruqda okuyma. Mən Data Oku Mərkəzinə gəlmə 2 ay oldu. Şu 2 ay mobilində öyrəngən nəsələrimdən birini sizə göstərib bəram. Kuduqnu yasasım üçün bir saat vaxtım getdi. Əvvəl dım qiyin yasası qiyin olsa idi deyə oylardım, ləkin öyrənib özündə intiliş olsa, buna azgana yönəlsə biləm, hər kim qılışı mümkün. Mən birə gəlib vizual effekt aləminə birinci qadamımı qoydum da boylayım. Hələ mənim modellərini dünya tən aladan dərəcədə yaşıraq qılışını əldə məsat qılıb qoydum.